Salam əleyküm. Ay əleyküm əssalam. Qızım, məncə biz hamımız artıq böyük adamlarıq. Mübahisə, dava-dalaş bizə yaraşmaz. Yaxşısı budur, gəl bu problemi sakit şəkildə həll eləyək. Siz düz deyirsiniz. Mən özüm də çox yorulmuşam. Mən gəlinimizlə danışmışam. O hər şeyə razıdır. Humayun balamızın yaşamağı evi var. Rəhmətli Talıbdan qalan evdə bacısı köçüb yaşaya bilər. Gəlinimiz belə dedi. Axı o ev boş qalıb, düzdür? Hə, axı mən nə deyə bilərəm? Bundan sonra böyülər nə desə o olacaq. Əgər o evə belə çox ehtiyacın varsa, onu özünə götürə bilərsən. Nə deyə bilərəm? Əgər düzünü desəm, ehtiyacımız var əlbəttə. Bu dəqiqərim mənim qaynımla bizim hazırda yaşadığımız evi bölməyə çalışır. Baxmayaraq ki, ərim evin ən kiçiyidir. Onların bu evi ona vermək niyyəti yoxdur. Əgər biz rəhmətli qardaşımın evinə köçüb yaşaya bilsək, onda qulağımız biraz dinc olar. Düzdür. Onda ərin evi qardaşı ilə bölməli də olmayacaq. Yox, məyər biz axmağıq ki, o evi onlara bağışlayaq. Bilirsiniz nə boyda evdir? Hə, qulaq as, bu artıq qardaşların problemidir. Amma biz nə edə bilərik? Əgər biz bu evi sənə versək, onda Humayun bala nənəsi ilə rahat yaşaya biləcək. Sən bizi bir də narahat eləməyəcəyinlə bağlı sənədə qol çəkəcəksən? Hə, əlbəttə. Əslinə qalsa nənəsi ona heç də pis baxmır. Mən sənə etibar eləyə bilərəm. Evi sənə verəndən sonra bizi bir də narahat eləməyəcəksən ki? Yox, ay dayı. Sizi niyə narahat eləməliyəm? Siz o evi bizim adımıza keçirən kimi bu məsələyə son qoyacaq. Ondan sonra bizi heç vaxt görməyəcəksiniz. Səni yaramaz acgöz. O yetimin haqqına girib malına göz dikirsən? Nə? Hey, sən heç utanmırsan? Bura bax, qardaşın balası səni heç maraqlandırmır? Sənin niyyətin o evi ələ keçirməkdir, düzdür? Mən bunu ilk gündən başa düşmüşəm. Yadında saxla. Mən sənə nə nəvəmi, nə də onun haqqını verərəm. Başa düşdün? Nə? Niyə vermirsiniz ki? Verərsiniz, başa düşdünüz? O ev mənim qardaşımındır. Nədir, qardaşım oğlundan istifadə edib qardaşımın evini ələ keçirmək istəyirsiniz? Yadınızda qalsın, o evi sizə bağışlayacaq axmaq yoxdur. Deməli, siz məni axmaq hesab edirsiniz? İndi bundan sonra məni tanıyarsınız. Başa düşdünüz?